my representatives how we plan. Siz benim nümayəndələrimdən eşitdiniz ki, biz şəhərləri necə planlaşdırırıq, orada ekoloji vəziyyət necə olacaq, bu o zonalar yaşıl bərpa olunan enerji zonaları olacaq və əlbəttə işlə təmin olunma. Orada sənaye müəssisələri olacaq, bəziləri artıq yaradılıbdır Ağdamda və Cəbrayılda, eyni zamanda Laçında da. Mən tövsiyə edərdim ki, növbəti forum zamanı siz Laçına səfər edəsiniz. Bugün ən tam şəkildə məskunlaşmış şəhər Laçındır. Forum bildiyim qədər bahar aylarında keçiriləcək və siz ora getdikdə artıq orada minlərlə insan olacaqdır. Yəni, beləliklə, bu bizim planımızdır. Bugünə qədər işlər uğurla gedir. Siz rəqəmlərdən xəbərdarsınız. 2026-cı ilin sonuna qədər 140 min adam ora köçürüləcək. Bu çox real bir rəqəmdir. Azad olmuş ərazilərə gəldikdə biz eyni zamanda idarəçiliyin yeni modelini sınaqdan keçiririk. Siz onu gördünüz ki, orada prezidentin xüsusi nümayəndəsi institutu fəaliyyət göstərir. Bugün mən artıq 4 nümayəndə təyin etmişəm, daha çox nümayəndələr olacaq və bu artıq idarəçiliyin tamamilə yeni bir növüdür və bu müsbət təcrübə ola bilər ki, ölkənin digər hissələrinə də şamil edilsin. Bu mümkündür. Texnoloji inkişaf, ekoloji və işgüzar mümbit mühit planımıza daxildir. Biz ilk olaraq böyük məcburi köçkünlərin əksər hissəsini ora qaytarmalıyıq. Ancaq bu bərpa və yenidən qurma işlərimizin yol xəritəsidir.